Salam, hər vaxtınız xeyir. Bu video izahımızda 9-cu siniflərin buraxılış imtahanında düşmüş sualları izah edəcəyik. İmtahanın tarixini burada qeyd etmişəm. Başlayaq burada birinci sualdan. Birinci sualda bucaqları bərabər verildir. Yəni bu bucaq bərabərdir bu bucağa, bərabərdir bu bucağa. Bunlar üçü də bərabərdir. Bilirsiniz ki, bura 180 dərəcədir. Bunda biz 180 dərəcəni 3-ə bölməliyik. Olur 60 dərəcə. Deməli, bu da 60 dərəcədir, bu da 60 dərəcədir, bu da 60 dərəcədir. COD-ni soruşur, yəni bu bucağı soruşur. Elə 60 dərəcə olacaq. Cavab Y bəndi. İkinci sual. Tərəfi 6 sm olan kvadrat. 6, 6, 6, bu da 6. Bütün tərəflər bərabərdir. M və N nöqtələri orta nöqtə verib. Bu orta nöqtədirsə, onda bu 3, 3 ayrılacaq. Burada da N orta nöqtədirsə 3, 3 ayrılacaq. Bu dördbucaqlının sahəsini soruşur bizdən. AYMC. Bu dördbucaqlının sahəsini tapmaq üçün əvvəlcə biz kvadratın sahəsini tapmalıyıq. Tərəflər 6-nın 6-ya idi. Onda bu kvadratın sahəsi olur 36. Və çıxmalıyıq buradan. Bura 90-dır. Bu da 90-dır. Baxın, bu katet, bu katetdir. Bu da hipotenuz. Bu düzbucaqlının sahəsi. Katetləri vurub 2-yə bölürdük. 6-nı 3-ə vurdum 18, 2-yə böldüm 9. Eyni ilə burada da. Bu da 9 olur. Deməli, biz kvadratın sahəsindən, ümumi yəni kvadratın sahəsindən çıxmalıyıq. Bu iki dənə düzbucaqlı üçbucağın sahəsi yerdə qalmalıdır. Bu dördbucaqlının sahəsi. Bunları da toplayanda 18 edir. Bunda 36-dan 18 çıxacaq, olacaq 18. Cavab oldu D bəndi. Üçüncü sual. Bu tip sualları 3 cür yazmaq olur. Birincisinin hesablamı ilə yazaq. 2 ədədin cəmi 111-dir. Fərqi isə 75-dir. 111-dən 75-i çıxıram. Bu 11-dir. 5 çıxdım 6. Bu da 10-dur. 7 çıxdım 36. 2-yə də bölürəm. Çünki burada 2 dənə ədəddən söhbət gedir. Böldüm 2-yə, oldu 18. 111-dən çıxıram 18-i. Bu 11-dir, çıxdım 3, bu da 9. Deməli, buradan böyüyü soruşur. Böyüyü 93-dür. Kiçiyi də 18-dir. Həqiqətən də bu 93 ilə 18-i toplayanda bu ədədlərin cəmi 11 edir. 93-dən 18 çıxanda fərqi də 75 olur. Bu bir üsul. Deməli, cavab oldu 93. İkinci üsul. Birinə x deyib, birinə y deyəndə bunların cəmi 111-dir. Fərqi də 75-dir. Tənlər sistemi alınır. Tərəf-tərəfə toplayanda mənfi müsbət islah olunur. Bu x-ləri toplayanda 2x bərabərdir. 111 ilə də 75-i toplayanda 186. Buradan da böləndə 2-yə olur 93. Böyüyünü tapdım 93. Yerinə qoyub burada ya da ikinci tənlikdə. İkisini də tapa bilərik. Yəni bura ya buradan qoyaq. 93-dürsə, 93-dən y çıxmışam 75-dirsə, deməli y də olub 18. Bu ikinci üsul. Üçüncü üsul belə də yaza bilərəm. Bu birinci ədəd, bu da ikinci ədəd. Bunların ikisinin cəmi 111-dirsə, birinə x qoysam, onda digəri 111 çıx x olur. Bu böyük ədəddir, bu da kiçik ədəddir. Fərqi 75-dir. 75 müsbət ədəddir. Deməli, bu ədəddən kiçik ədədə çıxmalıyam ki, müsbət qalsın da. 111-dən, yəni bu böyük ədəd. Bu 111 çıx x böyük ədəddir. Çıxıram kiçik ədədi, x-i. Qalır, neçə verib? 75. Buradan da tənliyi həll eləsəniz, mənfi 2x bərabərdir. 111-i o tərəfə keçirsəm, neçə olur? 75-dən 111-i çıxanda 36. X də bərabərdir 18. Kiçiyini tapdım buradan. Bu 18-dir də. Yəni 111-dən 18 çıxanda 93 olur. Bu da elə 18 olur. Yəni 3 üsulla bunu mən yazdım. Amma ən rahat üsulu birinci üsul hesablama ilə yazmaq olur. İkinci üsul da rahatdır. Dördüncü sual. Bir məxrəci sürətindən 1 vaid böyük olan kəsirlə onun tərsinin cəmi. Sürətə x qoysaq, məxrəc 1 vaid böyüksə x plus 1. Bu kəsirin tərsi deyəndə sürətlə məxrəcin yerini dəyişirik. Bu şəkildə olur. Bunların tərsi 20 tam %5. 2 tam %5. Bunu ixtisarla yazaq. 2 tam 5'ə ixtisar aparsam 20-də 1. Düzgün olmayana çevirək. 20-də 41. Deməli 20-də 41 yazıram. Bunu onluq kəsirindən verib ki, çətin olsun. Bunu özünü sadələşdirməlisən. Biz gətirməliyik bunu adi kəsirə, yəni düzgün olmayan kəsirə. Bunlara məxrəc
x plus 1 ilə x-dir. Böləndə burada x-in kvadratı olur. Bu məxrəcə də böləndə x plus 1-in kvadratı olur. 20-də 41. Bunu vurub açanda x kvadrat plus x olur. Bunu da vurub açanda bu x kvadrat plus 2x plus 1 olur. Bərabərdir 20-də. Bu biraz vaxt aparan sualdır. Bunları da toplayanda 2x kvadrat plus 2x plus 1 olur. Bu da x kvadrat plus x bərabərdir 20-də 41. Çarpaz vururuq. Bu kvadrat təliyə gələcək. Çarpaz vururuq. Bu olacaq 40x kvadrat. Bu olacaq 40x. Bu da olacaq 20. Bu da 41x kvadrat plus 41x. Buradan da sadələşmə aparsaq 41x kvadratdan bunu çıxanda qalır x kvadrat. Baxın bundan da bunu çıxanda qalır plus x çıx 20 bərabər 0. Skırmat bərabərdir. B kvadrat çıxılsın 4ac. Və A-nın qiyməti 1-dir. B-nin qiyməti də 1-dir. C-nin qiyməti də mənfi 20-dir. Bunda olacaq 1 plus mənfi mənfiyə dəyəndə olur 80. Yəni 4-ü vurdum 1-ə vurdum mənfi 20 oldu. Müsbət 80. Bu da 81. Bundan da kök 9 çıxacaq. Kvadrat təliyə gələn məsələlərdə kökün biri kənar kök olur. Yəni şərti ödəmir. Bir kökü götürürəm. Ona görə x1-ə ehtiyac yoxdur. Elə x-i tapacam. Bura müsbət olanda demişdim. Mənfi 1 üstə gəl 9 bölünsün 2. Bu 8 ilə 2-yə də böləndə 4. Deməli x-i tapdım 4. Bizdən soruşur ki, bu kəsiri tapın. Baxın bu kəsiri. X 4-dürsə, onda sürət 4-dürsə, məxrəc də üzərinə 1 gələndə 5 olur. Deməli, bu 5-də 4-dürsə, bu da onun tərsidir də. Bu da 4-də 5. Həqiqətən də bunları toplayanda orta məxrəci 20-dir. Bura bölünəndə 5-ə 4 dəfə 16 olur. Burada bölünəndə yəni bu 4 dəfə olur. Burada 5 dəfə olur. Buranda 16 üstə 25. 16 üstə birbaşa yazaq da 41 olur. Deməli bunu verir. 41. Yəni 20-də 41-i verir. Bax bunu. Deməli biz buradan x-i tapdıq. Tapandan sonra kəsiri soruşur. Bu kəsiri tapın. Yəni söhbət bu kəsirdən gedir. 5-də 4. Bunu da onluq kəsirindən verib 0.8. Əgər tərsini desəydi 4-də 5 olardı. Onluq kəsirindən də 1,25 olardı. Cavab oldu D bəndi. Biraz vaxt aparan sualdır. Amma burada baxın bu tənliyi quranda burada x-ə qiymət seçib yoxlaya bilərsiniz. Yəni burada x-i 4 tapdım. Həqiqətən də 4-ün üstünə 1 gələndə 5 verdi. Burada da 4 olacaq. 5-də 4. Onda onun tərsidir. 4-də 5 hesablayanda da bunu verir. Yəni hesablaması güclü olan uşaq bunu vaxt itirmədən burada yerinə qoyub tapa bilər. Yəni x-ə qiymət verib tapa bilər. 5-ci sual. 2 eyni nasos hovuzun 3də 1 hissəsini 3 saata doldurur. 2 eyni nasos deyəndə birinci nasos, bu da ikinci nasos. Bilinmir bunlar neçə saat təklikdə işləyir. Ona görə bilmədiyim üçün bunu x saat götürürəm. Bunu da x saat götürürəm. Yəni 2 saatdır. Hər biri 2 saat işləyib. Eyni nasos dediyi üçün eyni saat işləyirlər. 3də 1 hissəsi 3 saatdırsa, hovuzun tam hissəsi, yəni 3də 3 hissəsi olması üçün onda 3də 1 hissəsi 3 olan ədədi tapmaq. Onun üçün də 3-ü 3də 1-ə bölürük. Bu da olur 9. Deməli, hovuz 9 saata dolub. Bunda bu 1 saata işin x-də 1-ini görüb. Bu da 1 saata x-də 1-in və bu da 1 saata 9-da 1-in. Bu tənliyi həll edirik. Orta məxrəci x-dir. Sürətlər toplandı 2 bərabərdir 9-da 1. Çarpaz vurdum. X oldu 18. Deməli, bu nasoslar hər biri təklikdə hovuzu 18 saata doldururmuş. Sualın şərtində deyir ki, bir nasos hovuzun 2də 1 hissəsini neçə saata doldurur. Bir nasos deyəndə fərqi yoxdur. Birincini də götürə bilərəm, ikincini də götürə bilərəm. Bunda birinci 18 saata hovuzu doldurursa, onun 2də 1-i, yəni yarısı deməkdir də. 18-i 2də 1-ə vururuq. Bu da ixtisar gedir 9. Deməli, 9 saata doldurar. Elə bu da həmin şeydir. Bu da 9 saata doldurar. Cavab oldu C bəndi. 6-cı sual. ABC üçbucaqlardır. ABC, A1, B1, C1. Üçbucaqlar oxşardır. Oxşarlıq işarəsi qoyaqdır da. Bu A, bu B, bu C. Bu da A1, B1, bu da C1.
Oxşar üçbucaqlarda bilirsiniz ki, uyğun bucaqlar bərabərdir. Yəni bu A bucağı A1-ə bərabərdir, B bucağı B1-ə bərabərdir. Yəni bura ayrı iştirak qoyaq. C bucağı da bura ayrı iştirak qoyaq. C1 bucağına bərabərdir. Buradan AC-ni verib 15. Buranı 15 verib. BC-ni verib 18. Buranı 18 verib. B1 C1-i də 24. B1 C1 24. Bizdən də A1 C1-i soruşur. Buranı soruşur. Bura 1x qoyaq sadəlik xatirinə. Oxşarlıqda da uyğun bucaqların qarşı tərəfləri nisbət şəklində yazılırdı. Bu A bucağının qarşı tərəfi 18-dir. Burada da A1-in qarşı tərəfi 24-dür. Burada da B bucağının qarşı tərəfi 15-dir. Burada da B1-in qarşı tərəfi x-dir. Bunu 6-ya aparsam, ixtisar bu 4-də 3 olur. Bu da 15. Bunda çarpaz vuranda 3x, burada buna vuranda 60. Buradan da x bərabərdir 20. Cavab oldu A bəndi. 7-ci sualda. 7-ci sualı sadələşdirib sonda ədədi qiyməti qoymaq lazımdır. Əgər sadələşdirə bilmərsiniz, elə birbaşa burada -2-ni D-nin yerinə qoyub hesablayarsınız. Mən bunu sadələşdirirəm. Bu D-4 olduğu kimi, D-3 də olduğu kimi qalır. Vurulsun. Baxın bu. Bunu elə buradan yazıram. Bu kvadratlar fərqi kimi vurğular alır. D-3, D+3. Bu minüsü gedəndən sonra burada D+3'ü qalır və ardınca da bu olanı olduğu ifadəni yazıram. Çıx 2D, çıx 6. Yenə buradan yazaq D-4, bu da D-3, vur. Bu D-dən 2D-ni çıxanda mənfi deyilir. 3-lə də 6-nı çıxanda -3 edir. Bu ixtisar getməyəcək. Çünki buradan mənfini çıxarsam bu D+3 olur, bundan ixtisar getmir. Ona görə ədədi qiyməti qoyuram yerinə. D-nin qiyməti -2-dir. -2 çıxılsın 4, bu da -2 çıxılsın 3. Burada da -2. Bax, bu özü -2-dir. Qarşısında da bir dənə mənfi var. Bu mənfi. Dəyər müsbət olur. Burada diqqətli olun. 2 çıxılsın 3. Məxrəc -5 oldu. Sürət -6 oldu. Bu da -1 oldu. Bu -1-i bu mənfiyə vuranda sürəti eləyək 6. Məxrəc də 5. Bu da -1,2. Onluq kəsirdən cavabı verir. Cavab bəndi. Bərabəryanlı düzbucaqlı üçbucağın bərabəryanlı düzbucaqlı üçbucaq deyəndə təpəsi 90 dərəcə olan düzbucaqlı üçbucaq çəkirəm. Katetlər bərabər olmalıdır və bu bucaqlar da 45 dərəcə olacaq. Bu bucaqlar 45 olacaq. Bu katetlə bu katet bərabərdir. Hipotenuzu 10-dur. Hipotenuz 10-dursa Pifaqor teoreminə görə deməli katetlər 5/2 olub. Biz demişdik ki, bərabəryanlı düzbucaqlı üçbucaqda katetlər AA olanda hipotenuz onun kökdə 2 misli olur. Bunda bu katetlər 5/2 olub ki, kökdə 2-yə də vuranda 10 olub. Düzbucaq təpəsindən çəkilmiş hündürlüyün uzunluğu neçə santimetrdir? Düzbucaq təpəsindən çəkilmiş hündürlük. Bu bərabəryanlı üçbucaqdır. Düzbucaq təpəsindən çəkilən hündürlük həm tənböləndir, həm də mediandır. Median olduğu üçün, baxın, buradan bölür 2 ilə. Mesela burada 90. Onu ayırır 5, 5'ə. Tənbələn olduğu üçün bu bucaq 90 idi, ayrılır 45, 45'ə. Yəni 45 dərəcə. Buranı soruşur bizdən, bu haşı, yəni hündürlük. Yenə burada 2 dənə düzbucaqlı üçbucaq yaranır. Biri budur, biri də budur. Aslında ikisi də konqruentdir də. Deməli buradan bu da 45 dərəcədir, bu da 45 dərəcə. Baxın, bu 45 dərəcənin qarşısındakı katet 5-dirsə, onda bu 45 dərəcəli bucağın qarşısındakı katet də 5 olmalıdır. Həqiqətən də hipotenuzda 5/2-dir. Yəni 5 ilə 5-in kvadratını toplayanda bunlar 50 olur, bundan da kök alanda 5/2 olur. Bizdən buranı soruşurdu, cavabı tapdıq 5. B bəndi. 1-dən 12-yə qədər olan natural ədədlər. Burada diqqətli olun, 12 daxil olmur. 1-dən 12-yə qədər deyəndə 11 dənə natural ədəd var. Ehtimalı soruşur. Əlverişli halların sayı bölünsün mümkün halların sayı. Məxrəc 11-dir. Təsadüf biri seçilir, seçilən ədədin mürəkkəb ədəd olması. 1-dən 11 də daxildir. Deməli, mürəkkəb ədədləri seçək. 4, 6, 8, 9, 10. 1, 2, 3, 4, 5 dənə. 11-də 5. Cavab oldu A bəndi. Xətt ölçüləri 3, 7, 7. Yəni, paralelpeddən danışır. Birin A götürək 3, birin B götürək 7, birin də C götürək 7. Baxın, bu paralelped idi. Paralelpedin xətt ölçüləri də deyirlər, tilləri də deyirlər, ölçüləri də deyirlər, eyni şeylərdir.
biri, baxın, bura uzun sayılır. Tutaq ki, məsəl üçün deyək, 7-dir. Burada n sayılır, deyək 7-dir. Burada hündürlüyü, yəni yan til 3 olsun. Yəni, burada bunların qiymətini dəyişə də bilərəm. Fərqi yoxdur. Paralelepipedin tam səthinin sahəsi S tam bərabərdir 2 vurulsun. AB üstəgəl AC üstəgəl üstürsüz də yazmaq olur bunu. AB üstə gəlinsin AC, üstə gəlinsin BC. Yəni, bunların yerini dəyişə də bilərik, bu toplananların yeri. Qiymət onsuz da eyni çıxacaq. AB bu 3'dür, bu 7'dir. Olur 21 plus AC bu 3'dür, bu 7'dir. Yenə 21 plus BC 7, 7, 49. Bunları toplayanda bu 42 olur. Bu da 40, 82. Bu da 9, 91. Bu da 2. 182. Cevap olur Y bəndi. Sənisi oldu 11. Düzbucaqlı trapesiyanın kör bucağı. Yəni düzbucaqlı trapesiya çəkirik. Baxın belə. Düzbucaqlı trapesiyadır. Kör bucaq burada. Onsuz da bunlar 90'dır. Bu da 90'dır. Burada iti bucaqdır. Kör bucaq iti bucağından 4 dəfə böyükdür. İti bucağa x qoysam kör bucaq 4x. Biz bunları toplayırdıq, 180 yazırdıq. Çünki niyə? Bu paralel düz xətlərdir. Bu da kəsəndir. Daxili bir tərəfli bucaqlara görə bunlar 180 olmalıdır. Yəni körlə itin cəmi 180'dir. 5x bərabərdir 180'ə. X də bərabərdir 36. Burada bu 36 dərəcədirsə, bu da 144 dərəcədir. Yəni vurdum x-in qiymətinə də. 144 dərəcə kör bucaqdır. 36 dərəcədə iti bucaqdır. Bizdən soruşur kör bucağın qiymətini tapın. Cavab oldu 144. Radiusların nisbəti 6-1 olan daxildən toxunan 2 çevrə. Bu böyük çevrə olsun. Bu da kiçik çevrədir. Daxildən toxunur. Deməli, radius deyəndə böyük çevrəni böyük yer götürürəm. Kiçik çevrəni kiçik yer 6/1 nisbəti. Bunda bu böyük yer 6x olacaq. Kiçik yerdə x olacaq. Yəni 1x ilə x deməkdir. Bu r-dir. Baxın, kiçik çevrənin radiusu. Mərkəzini burada qoyuram. Kiçik çevrənin radiusu buradır. Bu x-dir. Bunda bunun burada x olmalı ki, diametri 2x olsun. Böyük çevrə 6x-dir. Deməli, böyük çevrənin mərkəzi buradan çəkiləcək, kiçik çevrənin xaricinə düşəcək. Yəni, buralara düşür. Bu, kiçik çevrənin mərkəzi, bu da böyük çevrənin. Böyük çevrə 6x-dir. Buradan bura 2x elədirsə, onda bura qalır 4x. Burada sualda nəsə çatışmır, yəqin PDF-də yazılmayıb. Burada deməliydik ki, iki çevrənin mərkəzləri arasındakı məsafə 20-dir. Mərkəzin, baxın, biri böyük çevrənin mərkəzi, bu da kiçik çevrə. Bunlar arasındakı məsafə 20 isə x bura qədərdir, bu da 4x. Toplayanda olur 5x. Bərabərdir 20-yə, x-i buradan tapdım 4. Bir böyük çevrənin radiusunu tapın. Böyük çevrənin radiusu deyəndə, baxın, buradan bura 6x idi. 6-nı elə 4-ə vuracam. Buranı silək, burada da göstərə bilərəm. Buradan bura x idi. Deməli 4-dürsə bu da 4-dür. Buradan burada 4x idi. 5-i də 4-ə vuranda 20. Böyük çevrənin radiusu buradan bura qədərdir. 4, bura 24 idi. Bura 24 idi. Yəni 6 vur, 4, 24. Böyük çevrənin radiusu 4, 4, 8, bu da 24. Neçə oldu buradan? 25'ə böldü 4. 4, bu da 4. Bura 4'ü 4'ə vuranda 16 idi bura. Bu 16'dır. Bura 16 olur. Həqiqətən də baxın, bu 8, bu da 16, 24. Altında burada 4'ə vuranda elə 24 olur. Kiçik çevrədə 4 olur. Böyük çevrənin radiusunu soruşduğu üçün cavab oldu D bəndi. 13-cü sual. Burada buranda üstlər toplanır. Deməli, x 3'də 2 ilə mənfi 6'da 5'i toplayanda olur 3'də 2 çıxılsın 6'da 5.
Buradan mən bu 3-də 2-ni məxrəcin 6 getmək üçün 2-yə vurmalıyım, sürəti də vurmalıyım. Bu olur 6-da 4. Yəni bura 6-da 4 oldu. Bunu silim. 6-da 4 yazım elə birbaşa. 6-da 4. Burada mənfi 6-da 1 qalır. Məxrəc də 2-də 1 idi. Burada 2-də 1. Böləndə də üstlər çıxılır. Bunun üstündən bunun üstündən. Yəni qüvvətləri çıxıram. Yazıram x mənfi 6-da 1 çıxılsın 2-də 1. Bunu da məxrəcin 6-ya gətirək. Bunda biz bunu vurmalıyıq 3-ə. Olacaq 6-da 3. Bu da bərabərdir x-in üstü. 2 mənfini mənfi qoyub toplayırıq. Bu 3 idi. Burada çıxmaydı. Olur mənfi 6-da 4. Bu da x. Bunlar da 2'ye xəsər aparanda mənfi 3'də 2. Cavab x-in üstü mənfi 3'də 2 oldu cəbəndi. 15 qız və 25 oğlan. Bu qızlar olsun 15. Bu da oğlanlar olsun 25. Ümumi sayı yaddan çıxartmayın 40 nəfər. Olaraq qızların veribdir 32. Oğlanlar üçün də 30 olduğu məlumdursa, bütün sinifin illik qiymətlərinin ədədi ortasını tapın. Deməli, burada qızların ədədi ortası üçün verib 32. Qızlar 15 idi. 15'i vuracam 32'yə. Plus. Oğlanlar üçün də 30 verib. Oğlanlar da 25'li vururam 30'a. Və bütün sinif dediyi üçün, bütün sinif, baxın. Bütün sinifdə 40 nəfərdir. 40'a da bölürəm. Buradan 15'i 3'ə vuran 480. 450, bu da 480. Plus. Bu da 750 eləyir. Bölürəm 40'a bərabərdir. Bu 400, bu da 700. 1250. 1250, bu da böl 40. Sıfırları atıram buradan. Yəni 10'a ixtisarı. Bu 1250 idi də. 1250. Sıfırları attım. 125 bölünsün 4 qalır. Bu da onluq kəsirdir də. 120 30 tam %75 edir bu. Yox, buradan bir dəqiqə. Burada mexanik səhv getdi. Bu 1230'dur. Deməli, bura 1230'dur. 1230 bölünsün 40 sıfırları attım. 123 bölünsün 4. Bu da 30 tam 4'te 3. Bunda onluq kəsirinə verib 30 tam %75. 4x kara çıxılsın 3x. Buradan x'i çıxardıram orta vurub. 4x çıxılsın 3 bərabər 0. Bu hasilin 0 olma şərtidir. Bura vurmaqda. X bərabər 0. Buradan da 4x çıxılsın 3 bərabər 0. 4x bərabərdir 3'ə. X də bərabərdir 4'də 3. Bu da onluq kəsirindən 0'dan %75'dir. Deməli, biri 0, biri də 0'dan %75 cəbəndi. Burada x, y-in qiymətini qoyuruq yerinə. X-in qiymətini 3'də 2 verib, y-i də 4'də 3 verib. 3'də 2 çıxılsın 4'də 3 kvadratı. Bunlar orta məxrəci 12'dir. 12 3'ə bölündü 4 dəfə vurdum 8. 12 4'ə bölündü 3 dəfə vurdum 9. Deməli, bu 12'dir. Bu da mənfi 1'dir. Kvadrat olduğu üçün mənfi 1 itəcək, yəni müsbət olacaq da. Mənfi ədədin kvadratı müsbət edir. 12, bu 144'dür, bu da 1'dir. Cavab 149, 144'də 1 deməli. Buranda üstlər toplanır. Deməli, əvvəlcə 3'ü 4'ə vuracam. Burada vurulur, burada vurulur. 12 olur. Bu 12 vurulsun x'de 7, burada toplanır üstlər. X'de 19. Məxrəc neçə idi? Buraya yazıram. X'de 15. X'de 15. Böləndə də bu kəsir bölmədir, üstlər çıxılır. 19'dan da 5 çıxıram, x'de 4. Cavab cəbəndi. Çevrənin diametrinin uc nöqtələri bu çevrədir. Çevrənin uc nöqtələri olsun. AB diametri olsun da. Burada çevrənin tənliyini soruşur. Çevrənin tənliyini tapmaq üçün biz mərkəzi koordinatını da
Mərkəzi nöqtənin də koordinatlarını tapmalıyıq. Və çevrənin radiusunu da tapmalıyıq. A nöqtəsi, bu B nöqtəsi. İki nöqtə arasında məsafə ilə mən diametri tapacağam. İki nöqtə arasında məsafə düsturu da belə idi. Yəni bu olsun x2, y2, bu da olsun x1, y1. Düstur belə idi. X2-dən çıxırdım x1-in kvadratı. Üstə gəl, y2-dən də çıxırdım y1-in kvadratı. Bərabərdir. X2 4-dür. Bu mənfi 4-dür. Dəyəndə mənfiyə müsbət olur. 4-dən yəni mənfi 4-ü çıxanda 8 olur. Kvadratı plus. Buradan da 5-dən mənfi 1 çıxanda bu da 6 olur kvadratı. Bu 64 ilə 36 toplayanda 100 olur. Bundan da 10 çıxır. Deməli, diametri tapdım 10. Burada mərkəzdir. Bu da yarıya bölünəcək. 5, 5. Deməli, radiusu tapdım 5. İndi mərkəzi nöqtənin koordinatlarını tapaq. Deməli, parçanın uc nöqtələri verilibsə, mərkəzi nöqtəni tapanda uc nöqtələri toplayıb 2-yə bölürdüm. Yəni, bu simmetriya mərkəzi. Tutaq ki, bir O. Bu X-i, bu da Y-i. Uc nöqtələri toplayırdım. X1-dən X2-ni toplayırdım. Adətən bura X0, Y0 verirlər. X0 bərabərdir. Uc nöqtə mənfi 4-lə 4-ü toplayanda bölürdüm 2-yə, yəni ədədi ortası. Bu 0 elədi. Y0 mənfi 1 ilə 5-i toplayanda 4 elir. Onu da 2-yə bölürdüm 2. Deməli, çevrənin mərkəzi nöqtəsinin koordinatları oldu 0 ilə 2. Yəni, x-i 0, y-i 2. Çevrənin tənliyi də belə idi. X çıx a-nın kvadratı plus y çıx b-nin kvadratı bərabərdir r-in kvadratı. Həmin bu a, b mərkəzi nöqtənin koordinatları. Deməli, x-i 0 çıxdı. Bura 0-ı qoyanda, yəni buna ehtiyac yoxdur. Buradan yazıram. Olur x-in kvadratı plus y çıx b. B-nin də qiymətini tapmışam burada 2. Bu şəkildə. Bərabərdir r. R-dəki 5 idi, kvadratı 25 olur. Deməli, çevrənin tənliyi bu şəkildə oldu. X-in kvadratı plus y-2-nin kvadratı bərabərdir 25. X-in kvadratı plus y-2-nin kvadratı cavab budur. 324 ton qumu. Deməli, bu 324 tondur. 324-dür. 3 vaqona yüklədilər. Birinci vaqona bütün qumun 12-də 5 hissəsi. Bütün qum budur. Yəni 324-dür. 324-ün 12-də 5 hissəsi. Bunu tapaq. Bu 324-ü 12-yə ixtisar aparaq. 32 12 2 dəfə bölünürdü. 2 dəfə. Qalıq neçə qalırdı orada? 24 ölürdü də. 6 da 4, 10 qalırdı. 10'lu kəsrə gedir deyəsən. Xırda hesablamalar adamı deyil. Deməli, bu 8 qalır burada. Yəni 32-ni 12-yə böləndə 24, 8 qalır. Bu da 4, 84, 84 12-yə bölünür 7 dəfə. 27 vurulsun 5. Burada olur 135. Deməli, birincisi 135'dir. Sonra deyir ki, ikincisi də burada yazır. Birinci vaqonun bütün qumun 12'də 5 hissəsi, ikinci vaqona qalan qumun. Burada 324'dən biz 135'i çıxmalıyıq. 135'i çıxaq. 14'dən 5, 9, 1 idi də. Buradan 11'dən 3 çıxdım, 8. Burada 1. Deməli, 189 ton qalıb. Bunun da 50%. 189'un 50%. Vur 50% böl 100%. Buna ixtisar getdi 2 dəfə. 189'u da 2'yə bölməliyəm. 18, bu 90. 4,5. Deməli, bu birinci günü idi. Bu ikinci günü idi. 94,5. Bizdən üçüncü günü soruşur. Üçüncü günü soruşur. Üçüncü günü tapmaq üçün biz bu iki günü toplamalıyıq. Ümumi, yəni 324'dən çıxmalıyıq. 135 tam üstə gəlməliyəm. 94,5. Bura 0 ataq. Toplayaq. Bu 5'dir. 5 ilə 4, 9. 13 ilə 9, 2. 229,5. 324'ü çıxaq. 324. 0 ataq. 229,5.
10'dan 5, 5 oldu. Virgül. 3 idi. 13'ten 9, 4. Bu da 1 idi. 11'den 2, 9. Bu da 0'a getdi. 94 tam 10'da 5. Əgər mexanik səhv eləməsəm cavaba bəndidir. Yəni xırda hesablamalardır. Adamın beynini yorur. M ədədinin üzərinə 13 gəldikdə M plus 13 gəldikdə 50 ədədinə 27 bayt kiçik. Bunda 50'dən 27 çıxmalıyam. Bunda M plus 13 bərabərdir. 50'dən 27 çıxanda neçə edir? 33. Buradan da M tapanda 33'dən 10 çıxıram. Neçə olur? Yox, 23'dür bu. Bu da 10 qaldı. Bu sinif testində var. 5-ci sinif, Dimin sinif testində var. O sualı oradan götürürlər. 21-ci sual. Bu 2x kiçik bərabərdir -6, x də kiçik bərabərdir -3, mənfi sonsuzluqdan -3'ə parça, yəni daxildir. Mənfi sonsuzdan -3'ə, B bəndi. 22. Apsis -4, apsis x-in qiymətidir. Gətirib burada -4'ü qoyaq. Bax, 2 vuracam -4'ə. 2 vurulsun -4, üzərinə y bərabərdir 5'ə. Buradan yazalım. -8 plus y bərabərdir 5'ə. Bu mənfi sağa atanda toplanır. Olur 13. Ordinatı soruşurdu. Ordinat da y-in qiymətidir 13. Bu 9,8'i 10 dəfə böyüdəndə 98, bu da böyüdəndə 10 dəfə 49. 98'i 49'a böləndə 2. Yazıram 3,8 vurulsun 2. Plus 13,4'ü hələ ki yazaq. 3'dən 2,8 çıxanda qalır 0,2 bərabərdir. Bunu vuranda 6, 7,6 edir. Üstə gəl, bunu 10 dəfə böyüdəndə 2 olur. Bunu 10 dəfə kiçildirəm. Bu olur 1,34. 2'ni 1,34'ə vuranda, yəni 2 vurulsun 1,34 belə olur. Bu 2,68 olur. Bundan da bu 7,6'nı toplayalım. 7,6 plus 2,68. Burası 0 ataq. Bu 8'dir. Bu 6. 12 1 yadda. Bu 9, o da 1. 10,28. Cavab olur 10,28. X çıxılsın y bərabərdir z. Azalan, çıxılan fərq. Azalanı verib 332, çıx y qalacaq. Fərqi də 48. Bu y-i tapmaq üçün biz 332'dən 48 çıxmalıyıq. Y bərabərdir 332'dən çıxaq 48'i. 12'dən 8 4'dür. Bu 2'dir. 12'dən 4 8. Bu da 2. 284. Vaxt aparan hesablamalardır. Çünki çox xırdalığa gedir. Bu açılışdır. Bu 5x plus 2'də 1 y-in kvadratının açılışıdır. Açanda bu ifadəni verir. Bu da bərabərdir 5 vurulsun. Bunu düzgün olmayan çevirirəm. 5'də 6 yazıram. X-in qiymətidir. 5'də 6 üstə gəl. 2'də 1 y-in qiymətini -2 verir. Bu -2 balaca mötəzələrdir. Burada kvadrat. 5'lər getdi, qaldı 6. Buradan 2'lər gedir. 1 qalır. Burada da mənfi vardı. Oldu -1. Yəni 6 çıx 1 kvadrat. 5 olur. 5'in də kvadratı 25. Cavab oldu 25.